Salam şagirdlər. Bu gün sizə ümumi sınaq izah eləyəcəm. Demək olar ki, bütün mövzular var. Eee, sınağa keçməmişdən əvvəl onu deyim ki, bu yaxın günlərdə e, 100 dənə <coughs> qrammatika sualı paylaşacağam. Eee, bütün mövzular olacaq. İngilis dilinin bütün mövzuları, buraxılış imtahanının modelinə oxşar suallar olacaq. Eee, yəni 100də 90-80% testlər buraxılış imtahanı formatında olacaq. Sadəcə 10-20% test bir balaca buraxılış imtahanından daha ə, yuxarı, daha ağır ə, səviyyədə qoyacağam ki, öyrənmək məqsədi ilə hər ehtimala qarşı biraz çətinliyə də öyrəşmək lazımdır. Ə, i̇ndi isə gəlin bu sınağa baxaq. Bu sınaq da yaxşı sınaqdır. Ə, Ə, elə mənim bir sınaqdı. İlk sual, birinci sual antonimlər istəyir, yəni əks mənalı sözlər istəyir. E, to be, to become olmaq deməkdir, sinonimdir. Ə, e, B variantı qalsın. C variantında wish to be eager, istəklilik olmaqdır, sinonimdir. Use, utilize istifadə etmək sinonimdir hər ikisi. Receive, get əldə etmək hər ikisi sinonimdir. Antonimlər B variantı olacaq. Yəni əks mənalı sözlər. Appear ortaya çıxmaq, peydə olmaq, disappear isə yoxa çıxmaq deməkdir. Antonimdir. 1 B doğru cavabdır. 2-də possessive case, yəni yiyəlik hal testidir. Yiyəlik halda əhəmiyyətli olan odur ki, ə, apostrof s-dən sonra isim gəlsin. A variantında fondov xoşlamaq feildi. Samsung əvəzlikdir, your əvəzlikdir. E diffuse axırında i də var, eildir. E y variantı bugünkü maç, bugünkü oyun, ki bugünkü görüş burada isim var. Y variantı doğru cavabdır. Sonra 3 article testindən də Ural dağları. Əgər dağlar cəmldədirsə, s götürübdüsə, silsilə halında, qrup halında dirsə, z artiklı yaza bilərik. Avropa və Asiya qitədir, qitələr artiklsız işlənir. Qitə adları, ölkə qitə Artıqsız işlənədir. B variantı doğru cavab olacaq. B variantı. 4-cü sual əvəzlik dərsinə daxildir. Qayıdış əvəzlikləri. Qayıdış əvəzlikləri mübtədəyə əsasən qoyulur. Mübtədədə children sözüdür. Uşaqlar. E children uşaqlar sözünü hansı şəxs əvəzliyi ilə əvəz edə bilərlər? Uşaqlar, yəni onlar, they. They-in qayıdış əvəzliyi nə olar? Themselves. Y variantı doğru cavab olacaq. Sonra 5-ci sual. Sifətin dərəcələri. Zən, müqayisə dərəcəli, müqayisə dərəcəli necə düzəldirdi? Er və yaxud da mor ilə. Belə variant e, B və C variantları var. B variantında e artiklı var. E artiklı ola bilər sadəcə e artiklı nə zaman olar? Sayıla bilən tək isim varsa. Biz də görürük ki, burada sayıla bilən tək isim yoxdur. Burada zən var. Sayılan tək isim yoxdur. Ona göre E artıklı yazmırıq. S variantı doğru cevap olacak. Sonra kəmiyyat sözleri testidir. Növbəti testimiz. People Jam isimdir. Much sayılmayan isimlerle, little sayılmayan isimlerle işlenir. Elotun ofu olmalıdır isimler işlenmekten ötürü. A ve S variantı kalır. Qaydaya esasen so, to ve veri özünden sonra e artıklı götürmür. So, to, very'den sonra e artıklı yazmırıq. Efi'yi olmaz. Efi'yi olmaz. C variantı doğru cavab olacaq. Sonra tense form zaman formaları növbəti testimiz. Cümlədə zaman düşən kimi ən birinci uzlaşma eləyin. Went keçmiş zamandır. Go-nun keçmişidir. Keçmişdirsə siz də bura keçmiş zaman yazmalısınız. Keçmiş zaman indiki və gələcək zamanla olmaz, eyni cümədə olmaz. A-da do, do, does indiki zamandır. B-də have, have, has indiki zamandır. C-də will idi, will notdu gələcək zamandır. Y'də ar, amizar indiki zamandır. D bəndi hədd keçmiş zamandır. Bir də ona deyim ki, iki fel olanda birinci fel bizə zamanı göstərir. Yəni bu testdə pay, paying, paid formaları bizə maraqlı deyil, bizə birinci tərəf maraqlıdır, çünki hansı zamanda olduğunu o göstərir. D bəndində hədd keçmiş zamandır. Sonra 8-ci sual passiv, yəni məçhul növ testidir. Mübtəda və tamamlığı tapmalıyıq, yerini dəyişməliyik. Zey onlar invite dəvət edəcəklər Diana'nı. Dəyişəndə belə olur. Diana dəvət ediləcək. Yəni mübtəda olduğu kimi qala bilməz. D bəndində mübtəda yerini dəyişməyibdi. Bu ola bilməz. Mübtəda yerini dəyişməlidir tamamlıqla. Diana gəldi önə. Məchulun düsturunu, quruluşunu bilmək lazımdır. To be və verb 3 feili. To be və verb 3 olmalıdı məchulda. B variantında baxın to be feili yoxdur. Bu səhvdir. C variantında to be var, amma bizə yuxarıda will şərt gələcək zamanı məcula çevirmək lazımdır. C variantında yoxdur gələcək zaman. İndiki bitmiş zamandır has been. A variantı və E variantı qalır. Hər ikisində to be və verbück invited var. Amma E variantında səfklik var, çünki əgər mübtədaanı cümlənin sonunda ver vermək lazımdısə, veriləcəksə by ilə vermək lazımdır. Diana dəvət edildi by them onlar tərəfindən tərəfindən sözü olmalıdı by olmalıdı Amma A variantında mübtəda verilmiyib cümlənin sonunda verilmiyə də bilər A variantı doğru cavabdır 9-da modal feillər dərslidir Hər iki boşluqda to var diqqətli olun to B variantında must to ilə eşdənmir C-də can't to ilə eşdənmir yəda need to ilə eşdənmir qalır A və D variantı have to have to olur D variantında səhv nədir? Burada able-ın to be-sini itiriblər. Bu ifadə to be able to ifadəsidir. Won't be able to olmalı idi. D və A variantına baxanda will be able to burada b var. Able-ın da tosu cümlədədir. Will be able to A variantı doğru cavabımız olacaq. Ona baxırıq. Bağlayıcı dərslidir. Bağlayıcılarda tərcümə eləmək vacibdir. It was raining heavily güclü yağış yağırdı. We decided that biz qərarə gəldik ki not go anywhere-ə heç yerə getməyək. Burada nəticə var. Baxın, güclü yağış yağırdı. Nəticə nə oldu? Biz qərarə gəldik heç yerə getməyək. Tərcümədə də nəticə bildirən so olacaq. So-nun tərcüməsi buna görə də, beləliklə kimi tərcümə olunur. Güclü yağış yağırdı, buna görə də qərarə gəldik heç yerə getməmək. Buna görə də D bəndi so doğru cavab olacaq. 11 uyğunlaşdırmaq lazımdır. Disguise maskalanmaq, gizlənmək. Entertain əylənmək, əyləndirmək. Foresee öncədən bilmək, görmək, proqnoz vermək. A bəndində nə deyir? Change appearance görünüşünü dəyişmək, so that ondan ötəri ki insanlar cannot recognize tanıya, ayırda da bilməsinlər. Bu olacaq birə a maskalanmaq, disguise. B. Know about something before happen. Bir şey happen baş vermədən əvvəl o haqda bilmək. Bu da olacaq foresee, öncədən görmək. C-də də interest, amuse somebody, kimisə maraqlandırmaq, əyləndirmək, yəni entertain sözüdür. A, C, B. B variantı doğru cavab olacaq. 12-ci testə baxırıq. 12-ci test belə testlər çox vaxt şagirdlər tanımır. Hansı dərslidir, nədir? Diqqətli olun. Əgər bu zaman testi olsaydı, testin şərhətində tense form yazılardı. Deməli bu zaman testi deyil. Burada mübtəda xəbər uzlaşması dərsi olmalıdır. Mübtəda xəbər uzlaşması. And bağlayıcısı olanda əslində xəbərin cəmdə olmasını yəqin ki, bilirik. And varsa xəbər cəmdə olur, iki şey, iki mübtəda olur. Amma of varsa, sözönü varsa vəziyyət dəyişir. Sözönü varsa sözönünün sol tərəfindəki isim. Yəni price Sol tərəfindəki isim xəbərlə uzlaşmalı söz önünün. Prize təkdə olduğuna görə xəbər də təkdə olmalıdır. Xəbər də e, yəni xəbər nədir? Feyldir də cümlədə. Feil xəbər nə zaman təkdə olur? Feil ismin tərsisidir. İsim esgötəndə cəm olur, feil xəbəri esgötəndə tək olur. Cavab C variantı doğru cavab olacaq. 13 e, Nəqliyyat vasitələri sözönüyü də işlənməsi. Əgər birbaşa bağlanırsa, yəni nəqliyyatın önündə article Ə başqa bir şey əvəzik yoxdursa, birbaşa bağlanırsa, by sözünüsü istifadə olunur. Əgər nəqliyyatın qarşısında article filan bir şeylər varsa, onda by işlənmir. Artıq burada in və on işlənir. Amma in taksi və car, maşın sözlərində istifadə olunur. Digər Böyük nəqliyyatda ayaq üstündə dura bildiyimiz digər nəqliyyatlarda avtobusdu, təyərli qatardı. B10 istifadə olunur. 1-ci tərəfdə bay, 2-ci tərəfdə 10, doğrudur cavab E variantı olacaq. Viz heç vaxt nəqliyyatlarla işləmir, onu yadda saxlayın. Çox adam viz yazır, viz işlənmir. Sonra biraz çətin görünsə də bu hissələrə baxırıq. Deməli, burada şagirdlər company, şirkət sözü isimdir. Eh who isimlə işlənmir, yadda saxlayın və ya isimlə işlənmir. Which, what, how many. How many many işlənir, amma manydən sonra cəm isim lazımdır. Burada cəm isim yoxdur. Which, what hansı mənasını verir? Which company, what company? Hansı şirkət? 1, 4 A variantı. What əgər tək başına işlənirsə nə mənasını verir? İsimlə işlənirsə hansı mənasını verir? Sonra complete the sentence, cümlə tamamlamaq. Cümlə tamamlamanın qızıl bir qaydası var. Mübdədadan önə fey'i keçirmək olmaz cümlə tamamlayarkən. David mübdədadır bütün cümlelerde. A'da has öndədir, C'de did, Y'de does, B'de will. Doğru cevap D variantı David will mübdədadır sonra xəbər olmalıdır. Sonra 16-cı testdə information sayılmayan isimdir. Sayılmayan isim en artiklı götürmez. iki səhvdir. Sayılmayan isim es götürüb cemlenmez. 5 sefti. 1. More information. Some information. 4'de E artiklı var. Ama of söz önü varsa bayağı dedim. Of'un soluna bakarak. P sözüne. E artiklı P sözüne aitti burada. Information sözüne ait değil. Ona göre de E P düzdü. 1, 3, 4 A variantı doğru cevabımız olacak. 17. test article dersindendi. Ölkələr əslində artikl-sızdan bir, amma ölkələrdə republic, kingdom, state sözləri varsa artikl işlənir. Burada da Birləşmiş Ştatlar state sözü var, z artiklı olacaq. English language, əgər ingilis dilində language sözü varsa artiklı yazmalıyıq. Varsa yazmalıyıq. Əgər language olmasaydı, eee language olmasa the English yaza bilərik, amma o inglislilər, xalq xalq mənasına gəlir, dil mənasına gəlmir. İngilis dili demək istəyiriksə ya the English language, the language olur bir yerdə ya da ki sadəcə English demək lazımdır. 2 dənə Z artiklı B doğru cavabımız oldu. 18-ci test. 18-ci testdə cümldədə off var. Eee off var burada. Every of ilə işlənmir, 4 səfti, digərləri hamısı işlənir. Belə vəziyyətdə xəbərə baxırıq, has fel S götürəndə tək olur dedim. Təkdə olanlar, naiz ofun xəbəri tək ola bilər, each ofun xəbəri tək ola bilər. 1, 3 E variantı doğru cavabdır. Naiz of, each of, one of bunların xəbəri tək olur. 19-cu test sifətin dərəcələri testidir. Hər hansı bir göstərici yoxdur, amma burada way sözü var, diqqətli olun, way. Way nədir? Yol, qızqalasına gedən yol. Deməli, burada yol sözü isimdir uşaqlar, özü də sayıla bilən tək isimdir. Saylan tək isimində artiklı olmalıdır mütləq şəkildə. Book, friend, school saylan təkisimlər artiklı olmalıdır. Burada da article a variantındadır. The easiest way a bəndidir. 20-ci testə baxırıq. Photos cəm isimdir. Maç sayılmayan isimlərlə elotunda of yoxdur. Bunlar getdi. Didn't inkardır. İki inkar olmaz. No getdi. İnkar cümlədə sam yazmaq olmaz. Sam təsdiqlidir. Olur. B bəndi many doğru cavabımız olacaq. 21 qısa cavablar dərslisidir. E bitcidəki yaxınlaşdırmaq olmadı. Qısa cavablar dərslisidir. Cümlədə ne var? Baxın, ne var. Ne varsa inkardır. Əgər inkar bir cümləyə qısa cavab qaytarırıqsa, naizə, aizə və nor istifadə eləmək olar. So istifadə etmək olmaz. E, tu istifadə etmək olmaz E variantında. Gəldə A variantında naizədə inkarda hasn't da. İki inkar olmaz. E d variantında ayza var. Ayza cümlənin başında yox, sonunda işlənməlidir. D variantı da səhvdir. C variantı doğru cavabdır. Naizə cümlənin başında olur və özü inkar olduğuna görə ikinci dəfə inkar yazmaq olmaz. Sonra davam edəcək. Baxa-xara qədər çatırıq. 22-ci test zamanlardır. Yenə uzlaşma edirik. Arrive keçmiş zamandır. Has, baxın 1-ciyə baxıram, leftə baxmıram. Has indiki zamandır. Keçmiş indiki olmaz. C variantında arrive keçmiş zamandır, will gələcək zamandır, keçmiş gələcək olmaz. E variantında had birinciyə baxıram. Had keçmişdir. Live-in axırında s var. S varsa indiki zamandır, olmaz. Qaldı B və D variantı. Burada da by the time var. Zamanlarda bəzi bağlayıcılar var. If, when, while, after, before, as soon as, as long as, till, until, unless, by the time. Bunlardan sonra will shall, would shoot və Bitmiş zamanlar gəlmir. Yəni have has had plus verb 3 feilləri bitmiş feil bitmiş zamanlar gəlmir. B bəndində had arrived bitmiş zamandır. Bu, bu birinci boşluqda onu yazmaq olmaz bu qədər. D bəndi götürə bilərik. D bəndində də deyə bilərsiz. Bitmiş zaman had left var, amma o ikinci boşluqdur. İkinci boşluqda ola bilər. Past time-dan sonra olmaz. Belə şagirdlər e, burdan o yanı çatdırmayacağam çünki video çox olanda e, sönür, sonra yükləmək olmur. Eee növbəti izahı gözləyin. Növbəti izahda çalışacağam 100 dənə test izah edim. E, burada gəlin 1-2 dənə testi göstərdim sizə. Burada of var. Which of ilə işlənir. Tez göstərə bilən testlərimi göstərirəm. Which of ilə işlənir. Sonra eee burada 26-cı test əzbər ifadədir. Proud of fəxr etmək. Sonra, sonra, sonra Emm test hansını göstərə bilərəm. E, 27-ci test burada mürakkəb tamamlıq testidir. Burada tuulu fel var. Eee burada səhfi istəyir, make-dir. Çünki e, let make feilləri 1-ci qrupdur, tuulu felindən işlənməz. Burada tuulu felindən işlənməz. Bizdən də səhfi istəyir, incorrect. Eee 25-ci testdə mənim imtahanlarım deyir, kam yaxınlaşır. E, mən deyir, prepare. Haven't haven't start prepare. Hələ hazırlaşmamışam. Burada biz ziddiyyət var. İmtahana yaxınlaşır amma hazırlaşmamışam. Təsdiq, inkar, ziddiyyət var, bat olacaq. Bəzilərini göstərə bilmədim deyəsə, 24-ə -də, də baxaq, çatdırarıq. 24-də cümlədə eyni var, eyni varsa inkar olmalıdır. İnkar olanlar B və C variantı qaldı əlimizdə. B-də out olmalıdır, tu yoxdur. Doğru cavab C variantı olacaq. E, bu qədər şagirdlər, növbəti videolarda görüşərik. Sağ olun, uğurlar.